Hər vaxtınız xeyir olsun dostlar. Tez-tez gələn suallardan da biri budur ki, Orxan müəllim, siz deyirsiniz ki, ingilis dilini öyrənməsinə ən azı 2 il zaman ayrılmalıyıq, amma bəziləri iddia edir ki, bunu çox qısa müddətdə eləmək olar, nə bilim, 3 ay, 2 ay, 4 ay, 5 ay falan filan. Baxın, mənim direktimə də o qədər video atırlar, yazırlar, soruşurlar. Mən istəyirəm buradan, bundan sonra ümumiyyətlə bu barədə sual gələndə də bu videonun linkini göndərəcəm, baxarsınız. Yoldaşlar, baxın, dil öyrənilməsi də elmin bir qoludur. Dəqiq elmlər var, sosial elmlər var. Dil öyrənməsi sosial bölümə aiddir. Elmin belə bir unikallığı var ki, əgər kimsə bir iddianı irəli sürürsə, o iddia nəzəriyyə olmalıdır. Nəzəriyyə faktlara əsaslanmalıdır. Faktlar isə yoxlanıla bilməlidir. Əgər bunlar yoxdursa, bu elm deyil, bu cəfəngiyatdır. Aydındır? Misal üçün, gəlin baxaq, mən deyirəm ki, ingilis dilini 2 il öyrənməlisən. Yəni, bir iddia irəli sürürəm. Gəlin görək, mənim dediyim iddiada bu günləri nəzəriyyələr varmı? Bəli, buyurun, açın, baxın, istəyirsiniz, mən demirəm, siz deyin, baxın internetdə, 2 il dil mənimsəmə prosesi var, mərhələlərlə, ilk 6 ay, 6 ayla, 14 ay, 14 ayla, 18 ay arasındakı bütün daha nə qədər lingvistik nəzəriyyələr var ki, izah edir ki, 2 ildən tez bu mümkün deyildir. Yəni, mən deyirəm, faktları da sizə göstərmişəm dəfələrlə, uşaqların misallarında, özümüzdən də, tələbələrdən də, ölkəmizdə bugünləri dil öyrənən insanlar da yaxınlaşıb soruşsa, bunlar hamısı faktlar da və bunlar yoxlanıla bilir axı. Siz mən yaxınlaşıb mənə soruşdurub 2 ilə. Yaxınlaşıb biri xaricdə bir təhsil alan insana soruşur, deyəcək 2 il. Heç kimsə deməyəcək ki, mən 3 ay ingilis dili öyrənmişəm. Amma 3 ay ingilis dili öyrənmək mümkündür deyən, bu iddiada bulunan insan, baxaq görə bu hansısa bir nəzəriyyə əsaslanırmı? Yoxdur nəzəriyyə ortalıqda. Hər əsi bir nəzəriyyə çıxardır bu günlər. Fərqli fərdə qəribə-qəribə adlar verirlər. Speak and, nə bilim, listen, speak and go, nə bilim, bir özlərində yoxdur belə dünyada yəni nəzəriyyələr. Bu nəzəriyyəni yoxlaya bilirikmi? Yəni, faktlar varmı? Hanı faktlar? Kim öyrənib bu günə qədər 3 ay ingilis dilini? Barmağınızı necə deyərlər, qatlayan bir nəfəri göstərin. Bir nəfəri belə göstərə bilmərsiniz ki, 3 ay o adam dili öyrənirsin. Yəni, yoxlamaq mümkün deyil bu fakt. Və bütün bunları nəzərə alaraq özünüz indi qərar verə bilərsiniz ki, yoldaşlar, dili hansı müddətdə, necə və hansı qaydada öyrənmək olar. Hər birinizə uğurlar.